Qutba, sən yenə də burada oturmuşsan? Oğlanlar orada çimirlər, qardaşım da məni ora qoymur. İstəyirsən, mən sənə kömək eləyim. Yer daşları dağa qaldıracaqsan. Hə? Hə, amma mənə sənə köməyin lazım deyil. Niyə? Özün bilirsən ki, bunun axırı yaxşı qurtarmayacaq. Suları mən bağladım, su axırı bir də çövələyək. Mən sənə demədim gedəmə, oğlanın yanına gəlmə. Gəl köməyək. Rədd dal evə. İşləyin. Tut, getir. Ağrıyırsan, butaq. Mənim adımı haradan bilirsiniz? Uzun söhbətdir. Çox ağrıyırsan, bala. Mən ağrıya dözümlüyəm. Amma gözlərin yaşarıb. Gözlərim ağrıdan yaşarmıyıb. Xətri və deyiblər. Ona görə yaşarıb. Sənə yetim deyiblər. Siz ki, burada deyildiniz. Bunu hardan bilirsiniz? Elə hesab elə ki, özüm fikirləşib tapmışam. İstəyir də mən də onlar kimi olum. Dəstərimi oxumayın, dalaşın, söyürsün. Həm də əzimin sözlərini həmişə qulaq asasan, hə? İndi neynəmək fikrindəsən? Bilmirəm, amma mən onlar kimi olmaq istəmirəm. Deməli, elə belə də olacaq. Hə? Deyirəm, olacağa çarə yoxdur. Yenə başa düşmədin. Heç başa düşməli də deyildim. Bu qoyunlar hamısı eyni cürdür. Xüsusən də çoban onları qabağına qatıb qovanda. Amma diqqətlə baxsan, o qoyunların bir-birindən fərqləndiyini görərsən. Ha. Bir bax buta, görürsən üçün nə düzətmişəm. Bu nədir? Çərpələk. Bu sənindir, buta. Bu kəmərli başda uçur. Uçur, baba. Bu da oradan da mənimdir. Baba. Ayağına ot yaralayıb, ot da sağaldacaq.
Şamaniyə nə deyim? Bizi daha saya salan da yoxdur. Yox, elə deyil. Zamana neynəsin? İllərdir ötüb gedir. Dəyişən insanlar özüdür. Yıxırlar zamanənin üstünə hər şeyi. Əl yetir, əl yetir. Qocalmısan, qardaş. Əldən düşmüsən. Haqlısan, qadan alım. Haqlısan. Hər ötən gün məni bir az da qocaldır. Hoşça, hoşça. Dayan Zeynep. Ha, ha. Ha Zeynep. Git, git. Hoş, hoş. Salam, Mülekim. Aleyküm, salam. Salam, sabun gətirmişsən? Salam, Mülekim. Gətirmişəm, mənim bacım, gətirmişəm. Bu saat qab götürüb gəlirəm. Salam, hər vaxtınız xeyir, qardaş. Gəl, kömək elə görüm, babacım. Daha bu iş sənlik deyil. Qocalmısan, canına yazığın gəlsin. Düz deyil, bu işi başqası da görə bilər. Neynim, işsiz dura bilmirəm axı. Onda elə əvvəlki kimi dəyirmanı işlətsən yaxşıdır. O vaxt bizim dərdi sərimiz də yox idi. İndi buğda yürütməyə gör haralara gedirik. Deməli, bir vaxtlar mən qara gələn adam olmuşum, hə? Əlbəttə, sən bizim kəndin ən lazımlı adamlarından biriydin. Əvvəllər sənsiz keçinə bilməzdik. Doğrudan da ömrün yolları çox enişli yoxuşdadır. Əslində, o yolları biz özümüz seçmirik. Çox vaxtı. Onlar bizi seçirlər. Aldın payını. Çıxın, gedin. Əzim yıxdı. Gördünüz? Gördünüz, gördünüz. Demədim Əzim udacaq. Əzim, Əzim, onlara bax. Əzim, Əzim. Vurma, ha, vurma. Sən izləfə demişəm ona yaxın getmə. Demişəm, ədəməmişəm. Sən qızsan, sən yerin qızların arasındadır. Qızlara gəz, oyna. Başa düşdün? Əgər sözümə qulaq asmasan, qılçalarını qıracam. Rədd ol evə. Gəlin, uşaqlar, gəlin. İndi dağılırsın. Yox, səni döyməyəcəm. Yaxşı budur, gəl dalaşaq. Kişi kimi, tək bətək. Əgər kişinin varsa, gəl meydana. Əzim, mənə davet meydan xoşum gəlmir. Xoşun gəlmir, yoxsa bacarmırsan? Xoşum gəlmir, ona görə də bacarmıram. Yox, sən düz demirsən, məndən qorxursan. Ona görə deyirsən, xoşlamırsan. Xoş.
ki gəl. Nəyə gülürsün? Mənim sənə pisliyim deyil. Bəs bizə nə yaxşılıq eləmsən? Dərslərimizdə bizim bilmədiklərimiz suallara cavab verirsən, bizi pis vəziyyətə qoyursan. Hə, nədir? Buna görə biz sənə çox sağ ol deməliyik. Hər şey sənə aydın oldu, yetim. Mən yetimdir. Gəl də, gəl gedək də. Əlcə. Məni yıxdın? Əzim, bu neyini? Sən heç diksinmədin, təəccüblənmədin. Bilirdin ki, mən buradayam. Sən bilirdin, mən buradayam. De ki, bilirdin. Bilirdim. Fikirləşdim ki, sənə kömək lazımdır. Yox, yox. Hər şey qaydasındadır. Doğrudan? Hə. Gərək günün altında dayanasan. Hə. Onda paltarın tez quruyar. Hə? O şişin yerinə mis qəpik qoysan yaxşıdır. Hə. Başqa söz bilmirsən? Bilirəm. Mən səni birinci dəfə görəndə elə bildim ki, yuxudayam. Qorxdum ki, ayılam. İndi də bu sözləri sənə dediyimə görə qorxdum. Payızda gəldin buta, baxıb səni gördüm buta, tut əlimdən, apar məni, burada qalsın dərdim buta. Kimiz azıb ev ki, mən quşumu əldə etsəm? Yəqin quşumuzu oğurlamaq istəyib. Elədir ki, var, sən onu oğurlamaq istəyirdin, oğuru. Mən bilmirdim bu sənə quşumdur. Bilirdin, bilirdin. Əzim o bir məktəbin həyətindən tapıb. Hamı da bunu görüb. Düz deyil. Özünüz bilirsiniz ki, mən bugün məktəbdə olmamışam. Bununla niyə sənə döyürək? Qaytar bizim quşumuzu. Bizim yox, mənim. Mən ona kömək etmək istəyirdim. Yazınız qala öldürmüşdünüz. Ay yetim, o mənim quşumdur. Onunla nə istəsəm, onu edəcəm. Sən niyə hər yerə burnunu soğursan? Nədir? Mənə paxıllığın tutub. Güya sənin quşun mənimkindən yaxşıdır. İstəsən, bunun boğazını düzərəm, bildin? Bax, gör necə üzəcəm. Lazım deyil, eləmə. Sən mənə göstəriş vermə. Öldürəcəksən, eləmə.
O təkcə yetim deyil, oğru deyil, həm də qorxaqdır. Sənə nə lazımdır, deyil. Mənə sən lazım deyil, sənə nə lazım, sən deyil. Gəl quşumuzu dəyişək. Dəyişək deyirsən, gələk fikirləşim. Elə əvvəldən bunu istəmirdin. Nə deyirsiniz, dəyişdirim? Dəyişdir, dəyişdir. Qoy sən deyən olsun, quşumu bəri ver. Al. Ura! Mən heç kimdən qorxmuram. Əzim, əzim, onlara bax. Yetimçə poçundan əl çəkmir, ha. Saç çox başlığına ələtəcəm. Buta, gəl qaça. Gəl qaça. Yox, bırax. İşimiz bitti. Yenə bununla bir yerdəsən? Sənə deməmişdim ki, ayaqlarını qıracaq. Demişdim, mən yox. Çəkil qabağımda. Qorxağın biri qorxaq. Çəkil. Çəkilmirəm. Nə dedin? Məgər eşitmədin? Kəs səsini, oğrunun qorxağın biri. Oğru gözün, sən qorxaq da. Əzim, bu dərsini vermək lazımdır. Sən də yum. Dədin sözün arxasında dura bilərsən? Duraram. Necə durarsan, necə? Gəl dolaşaq, onda görərsən. Hə? Dediyim, gəl dolaşaq. Amma kişi kimi, tək bə tək. Dairəni sizsən. Əgər ıqızsan, bir də mənim bacıma yaxın durmayacaqsan. Gəlin, gəlin. Baş gətir. Qara boş, qara boş. Əgər sən odursan, taxtalar hardan götürmüşsünüz də, orada qoyarsınız. Hələ bu yetimə baxın, bizə şərt də qoyun. Razıyam. O daşı bura gətir. Ona toqqa verin. Çaldılar, çaldılar, çaşılın. Nasıl, yaxşıdır, yaxşıdır. Götür. Biraz araldı da. Gör, Əzim onu necə əzişdirəcək? Əzim də ona heç dedim. Əzim vur! Əzim! Ay!
Əzim, qayan sənə kömək eləyim. Əzim, gedirəmə. Yarın gedək. Biz ona göstərərik. İki. Yaltaq. Gördüm, mən sizə demişdim də. Bax, kişi kimi demişdim. Ay, mamaca. Ay, mama. Bu gün nərə gedir? Həmin o maşını olan oğluna? Hə, sən hardan bilirsən? Heç, elə belə ağlıma gəldi. Əzim evdə oturub, neçə gündür ki, çölə çıxmır. Nə gəzməyə gedir, nə məktəbə gedir. Heç uşaqlar da yanına gəlmir. O sizi daşdıran gədə var, adama oxşamaz. Heç o da gəlmir. Mən Əzimin yanına gedə bilərəm. Sən onun yanına? Hə, mən onun yanına. Heç bilirsən, o nəyib? Sənə demək istəmirdim, amma... Buta, ora bax, daşlar qaytardılar yerinə. Buta, ora bax, ora. Gör nə qəşəngdir. Siz deyiniz ki, bəzi şeyləri mən yavaş yandan sonra anlayacağım. Anladım. Anladım ki, yer yumrudur. Siz hər şeyi bilirdiniz. Heç nəyi unutmamışdınız.
Amma mənim ad günümü unutdunuz.